بسم الله الرحمن الرحيم دروس اللغة العربية لغير الناطقين بها الجزء الثاني أردت درستك إشكين جقسم الدرس الهادي والعشرون جيكم برنج درس أمسا وقتشلا بس درسنا باشلاشتن إلغيري درستك أساسي مزمول الأولين برتونش بشقايلي هنا نقطلق جراماتيك الأولين أمدى بجونج درستك Bizim alayda ehliyet için talep kılındığı mühim nokta birincisi lem bilen lemma lem bilen lemma pili mudaratının aldığı kilidu mesela göz aldığımız bu pili mudaratın birini ekleyeli yezhebu muşunu aldığı kilip lem yezheb lemma yezheb deb aldığı kilidu Bu bir. İkincisi şu yezhebu diyen fiil mudarının ahırısı sakin okuludu. Lem yezheb. Lemma yezheb de fiil mudarının ahırısı kanı okuludu, sakin okuludu. Üçüncü manisi ötken zamanını inkar kıludu. Mesela zehebe bardi. Yezhebu bir vatudu, kötü vatudu şunda ama lem yezheb ile lemma yezheb girse lem yezheb de ketmedi, barmedi diye tercüme konuldu. Bana bu lem bilen lemmanın alahiyetlik. Yani lem bilen lemmanın nim farkı var aşkısı olduysa lem adettikideki normal. Ketmedi, kılmedi, etmedi tercüme kılınsa lemma tehi kılmedi de tercüme konuldu. Yani şirket bundan kiyin bırakı 101 daha nekla. Sen tamak ediniz mi o dese lemma akul şuna o tehi yemedim dese bundinkin yeme bazağı bazdınız mı o lemma azhab tehi bağmadım bundinkin kanakalışım mümkün böyle şey mümkün digendek lemma da kelgüsü gibi kütüş var lem normal halda kımmedi etmedi de kuddum ma okşaşılan pili madını aldık kırsın ma kırsın kanda oldu ma zahab etsiz bağımı değişildi ama ma akeltu yemedim, ma ketaptu yazmadım şunun okşaşla lem ektub yazmadım, lem ezeb bağımıdım ama lemma tehi kimmedi deyip tercüme kılındı bu bir andakin buna pelimundarından ahırsını kanda kıldığım oldu, sakin kıldığım oldu şimdi ama sakin kıldığımken ikili köplük okşaş ahırsı nun ba şekilleri de nun kanda kıldı çüpüldü mesela lem yezheb türlü bakayla lem yezheba Asli yezhaba neydi? Nun kanakka düşüp gitti. Lem yezhaba, lem yezhabu. Asli yezhabu ne şunda ama? Bu düşüp gitti. Onun deyinkin, mühim bir nokta, ayallık köplük şekillerdeki nun kanakka etmeyi düşüp gitmeydi. O bizge aydın ko. Mesela, lem yezhab ne? Ayallık, üçüncü şahıs ayallık köplük. Lem tezhab ne? İkinci şahıs ayallık köplük. Bu şekillerde düşüp gitmeydi. Nun düşüp gitmeydi. Ben yukarıdakiler, lem bilen lemmak münasuh elekmez mullah. Bugün deriz ki birinci sözü edilen mezmun. İkinci mezmun isimlik cümle bilen piillik cümle doğrusu da. Arapçası el cümletul ismiye el cümletul fiiliye. Hem de isimlik cümle degen deme, piillik cümle degen deme dese İsim bilen başlanan cümle isimlik cümle buludu. Mesela 5'te Muhammed Talibun. Muhammed ne mi o? Okuguçi. Şunda o? Ne bilen başlandı? Muhammed ile başlandı mı? Bu şu isimlik cümle. Piyillik cümle dediğimiz piyillen başlanan cümle piyillik cümle olurdu. Mesela Zehebe Muhammed. Muhammed ketti. Zehebe ile başlandı o. Bunu buldu. Piyillik cümle buludu. Yani cümlenin içindeki bilekini düşünsek isimlik cümledeki birinci bilek mubtada buludu. İkinci bilek haber oldu. Mesela Muhammed Talibun dese Muhammed Talibun diyen cümle, isimlik cümledeki Muhammed diyen bilek mubtada yani ige Talibun diyen bilek haber buludu. Gerçi ikinci bilek pil kesim şunda. Mesela Muhammed Zehebe. Aldı ki mübtida şunda ama kendiki zehberin bulunduğu haber. Yani pillik cümlede aldı ki egen pilini pil deyimiz kendiki egenin bulunduğu isim bulundu. Mesela zehbe Muhammed, zehbe pil Muhammed nemisi payili bulundu.
Birinci bölek pil, ikinci kegen isim, pildin kin kegen isim, şu pilin nimesi buludu, paili buludu. Zehebe pil, Muhammed nimo, paili. Muş noktun için olsak buludu. Mesela, şunlarla sırıçta olsak pek perek çıkıdı. Zehebe Muhammed'de, Zehebe pil, Muhammed nimo, paili. Ben bunu tehdit örüpla Muhammed Zehebe desek, Muhammed umdu da Zehebe'nin buludu, haber oldu. Bu bir nokta. Ondan ki, Arap dildeki söz diyen okum üçgü bölünüldü. Söz diye okum kaç bölünüldü? Üçge. Birisi isim, birisi piyel, yani birisi harf. Mujudun başka cümleleri bir nesi kemmeydi. Cümledeki yani her kandak bir sözünün hepsi ya isim bulundu, ya piyel bulundu, ya harf bulundu. Ondan olsa isim, piyel, harf diyelerini kandak ayırıyımız dese, mana ifadeler zaman hukumunu özcüge amıgan her kanak söz nın buludu, isim buludu. Mesela Muhammed desek, he Muhammed kendi doksunda ama ötken zaman, hazırlık zaman, kelgü sanatkan hukum bağ mı yok mu yok. Kitap. Biz gibi bir nezini ifade etmedi. Yani kagazını tüzülgen, içi hat yazılgan bir nezir şimdi ama bunun zaman hukum bağ mı yok mu? Yok. Bu isimken. Eğer mana ifade edildiği, yok ifade edilgen manası mellum bir zamanı deve. Mesela urdi. Darabe. Biz urgallık noktuk şunda ama bu urdi ötken zaman. Ya ki uruvatudu kay zaman hazır zaman. Ya ki urudu kay zaman kelgüs zaman. Bunun derhalam kana okum çıkıp kaldı. Zaman okumu çıkıp kaldı o. Mena ifadeler zaman okumun özcüge kalla pihil buludu. Ama yalgız geldi mena ifadelere mi gelir he? Mesela harf buludu. Mesela min din şunda ama ne mi din? Hukamı doku bir nesne. Ala üstü geldi sen, ne münün üstü geldi yapan sual çıdı. Çömbe dokşunda ama. Demek ki yalnız müstakil mana ifadele bire meyilli kaldırı ne buludu? Harip buludu. Yani bu isim pil haripnin tabiri. En ahirdeki mühim mezmun bugün gideriz ki. Biz burunluk derslerimiz dügenken nisbi almış. Yani ellezi ve elletti gelgen şunda ama hem de ellezinin köplükini öz vakti dilem ellezine de gelgen o hem de ellettiğinin köplükü ayallah aşıldığında nisbi almak için isim mausulunun köplükü Allah i de etmek olurdu Allah ti de etmek olurdu bu şunun için olsak bulundu. Derisindeki mezmunlar çünüşük boğan olsa sözlükler oku bir tercih buraya. الكلمات الجديدة استقبال رئيس رؤساء فرق فروق مثال أمثلة مهلا قسم أقسام الضمة الفتحة الكسرة حضر يحضر استرح استرحوا أتى يأتي استقبال قرشلش aldığı çıkış diye mana da bura buraya gibasa aldığı ağır adım çıkan bolsa şunu istiqbalun deyimiz karşı eleş aldığı çıkış reisun başlık, reis diyen beni de. Ruasa köplüke. Farkun, perk. Furukun, köplüke. Misalun, misal. Adette biz ders sözlüğe vakitte misal sözlüğümüz o, misal götürümüz. Aşı misal. Emsiletun, misalının köplüke. Mehlen, deyin gibi, bu turaklık ibare. Sel toktan aldırman, sel toktan duran, azraq vaqt birin degan ma'noda. Qismun qism. Aqsamun ko'pligi. Ad-dammatu pash. Al-fathatu zivar. Al-kasratu zir. Habara yahduru. Keldi, kelyotdi. Uhdur kelgin. Yoki habara yahduru uhdur. Qatnashdi, qatnashyotdi, qatnashqin. İstereh buyruk bil. Azize istereha yastarehudun çıkırılgana. Dem ağın. İstereho köplüki. Demelenla.
Ete yetti. Keldi, kilovatuddu. Ha, sözlük düşünüşlük bulan bolsa tekstini mi okup tercüme kılıp tahlil kılıp buraya. الدرس الهادي والعشرون كيف حالك يا أستاذنا؟ بخير الحمد لله وأشكره أحمد الله وأشكره أنا ما أرى هارون ألم يحضر؟ نعم إنه لم يحضر اليوم وأين أصدقاء الثلاثة؟ هم أيضا لم يحضروا أتعرفون أين ذهبوا؟ أظن أنهم ذهبوا إلى المطار لاستقبال رئيسهم الذي يأتي اليوم إلى المدينة المنورة لزيارة مسجد الرسول صلى الله عليه وسلم. أكتبتم الواجبات يا أبنائي؟ نعم كتبناه. أنا لم أكتب. لما لم تكتب يا بني؟ لأنني لم أفهم الدرس. ما الذي لم تفهمه في الدرس؟ لم أفهم الفرق بين الجملة الاسمية والجملة الفعلية. كثير من الطلاب لم يفهموا هذا. سألت أخواتي اللائي يدرسن في المدرسة الثانوية عن هذا ولم يعرفن. سأشرح لكم هذا الدرس مرة أخرى الآن. اسمعوا. الجملة الاسمية هي الجملة التي أولها اسم. إنه السيارة جميلة، حامد مريض، آمنة مجتهدة. فكل جملة من هذه الجمل أولها اسم وهو المبتدأ، والجزء الثاني هو الخبر. المبتدأ والخبر مرفوعان. أفهمتم؟ نعم فهمناه جيدا. أنا لما أفهم قلت إن المبتدأ والخبر مرفوعان. فما معنى المرفوع؟ المرفوع هو الاسم الذي في آخره ضمة. إنه المدرس، الكتاب، الباب. الآن فهمتم. أما الجملة الفعلية فهي الجملة التي أولها فعل. إنه دخل المدرس، قال المدير، يكتب الطالب. ففي كل جملة من هذه الجمل كلمتان، الكلمة الأولى فعل والكلمة الثانية اسم. وهذا الاسم الذي يأتي بعد الفعل اسمه الفاعل. الفاعل مرفوع. أفهمتم؟ نعم فهمنا والحمد لله. يا أستاذ قلت قبل يومين إن الكلمة ثلاثة أقسام. ما هي؟ أنا نسيتها. من يعرف هذا؟ أنا. أقسام الكلمة الاسم والفعل والحرف. هات مثالا لكل واحد منها يا عمرو. الاسم انه كتاب وقلم وطالب ورجل ومدرس. فالفعل انه خرج وسجد ويجلس ويغسل واكتب واقرا. والحرف انه في والى ومن ونعم ولا ولن ولم والسين كما في سآكل. أحسنت يا عمرو. استريحوا قليلا، نبدأ الدرس الجديد في الحصة القادمة. أرجع المدير من مكة يا أستاذ؟ لما سيرجع بعد يومين إن شاء الله، بعد خمس دقائق. أنبدأ الدرس الجديد؟ مهلا يا أستاذ، لما نكتب ما كتبت على السبورة. ترجمة خبرية. ترجمة جريانة ده.
bizning mulohaza qildiganimiz darsning oldida so'zlagan 3-4 turli muhim grammatikali qoidalar bor emasmi? Shuni ismimiz o'tib tutaylik-a. Jumla ismiya, endi ismliq jumla. Undan keyin nima? Jumla fi'liya. Undan keyin lam bilan lammaning farqi, ma'ni jihatdagi farqi, undan keyin jumladagi ishlatilish o'rni shundaymi? Allatining ko'pligi nima? Allati undan keyin jumla ismiyaning ichki bo'lakining birisi muzofir, birisi xabar, jumla fi'liyaning ichki bo'lakining birisi nima? Fa'il, birisi fi'l. Bu nuqtaga diqqat qilsak bo'ldi. Ustoz, ahvolingiz qandoq? Bexayr. Yaxshi. Ahmadulloh va ashkuruhu. Allohga hamd va shukr aytaman. Ana ma aral Harun, ma ara Harun. Harunni ko'rmayotman go. Alam yahdur? Kelmadimi? Diqqat, alam yahdur. Lam yahdur? Kelmadi deb tarjima qilindi-ku. Oldidagi hamz bilan kelmadimi dedi. Bu xuddi ama hadara degandek. Kelmadimi? Naam, innahu lam yahdur al-yawm. Ha, shundoq. U bugun kelmadi. Normal kelmadi ya. Uning boshqa alohida ma'nosi yo'q. Ayni asiqa ustalasa, uning uch do'sti qani? Hum aydan lam yahduru. Ular ham kelmadi. Qaranglar, lam yahdur deb birlikda oxir sokin o'qildi. Ko'plikka vaqtda oxirisiga nun qanaqib ketdi, tushib ketdi. Lam yahduru. Atarifuna ayna zahabu? Bilamizlar, ular qayerga ketdi? أظن أنهم ذهبوا إلى المطار لاستقبال رئيسهم الذي يأتي اليوم إلى المدينة المنورة لزيارة مسجد الرسول صلى الله عليه وسلم. Menimcha azun deb o'ylayman, menimcha degan gap, ha? Menimcha ular ayodrumga bugun Madina Munavvaraga payg'ambar alayhisolatu vasallamning masjidni ziyorat qilish uchun keladigan raisini qarshi olishga chiqib ketdi. Bir-biri tahlil qilib qaray. Annahum ula anna bilislar keyindagi butun jumlalarni nima o'zgartirdi? Masdarga o'zgartirdi, ha? Zahabu ketti ila al-matar aydrumga li istiqbal ra'isi ularning raisini qarshilash uchun allazi qanqan shundaymi? Ya'ti kiladigan al-yawm bugun ila al-madinati al-munawwara Madina Munawvaraga li ziyorati masjid ar-rasul Rasul sallallohu alayhi vasallamningki masjidini ziyorat qilish uchun. Tushunsak bo'ladi, ha? Andan keyin ilgirgi jumlalarga qaytib bir qarab chiqsak أتعرفون أين ذهبوا ذلك؟ تعرفوا بلن باشلب دقوا شن داقوا؟ بونن بلودو بلق جملة عندما بس تحليل قا وقت سنة بوسن حاضر جاء حاضر قمش تغيس نوقات قن أخوتنا سيسك ما سهل دا سؤال جملة تحليل قمائمز جملة اسميمو جملة فعليمو نسال كين تقتين شن داقوا أساس لك بيان جملة سؤال أمس جملة ني أول جملة اسميمو جملة فعليمو مشلون دقات قليل أما سؤال جملة سلامو كاللغن يوغت معنا كتبتم الواجبات يا أبنائي بلرم topshiriqlarni yozdinglarmi? Naam, katabna. Katabna degan jumla nima bilan boshlandi? Pillan. Kataba shundaymi? Fa'li qaysi? Na. Ana lam aktub. Men yozmadim. Ya'niki nima bilan boshlandi? Ana. Ana ismmi, pilmi? Albatta ism. Undan qandigan bu qanday ism? Qanday jumla? Ismliq jumla. Ana mubtada, lam aktub nima? Xabar. Amma lam aktubni oldiga kirib, oxirisi nima o'qildi? Sokin o'qilib, yozmadim degan ma'no chiqdi shundaymi? لما لم تكتب يا بنيه بلام نمش قياس مدم لانني لم افهم الدرس چونكي من درسني تشنمدم قلمدم اتمدم لم اخرسز ساكن قلوتدو ما الذي لم تفهمه في الدرس درستا تشنمگنم نما او ما الذي شنداما تشنمگن نرسا نما الذي نترجم قلتو غنقن نرسا دا شنداما لم افهم الفرق بين الجمله الاسميه والجمله الفعليه من جمله اسميه bilan jumla fi'liyaning o'tirdagi farqni tushunmadim lam afham tushunmadim al farqa farqni bayna o'tirsidagi nima bilan ismliq jumla bilan fe'liq jumlaning o'tirdagi farqni tushunmadim kathirun min at-tullab lam yafhamu hadha o'quvchilarning ko'pincisi buni tushunmadi lam yafhamu oxirgi nima tushib ketdi nun tushib ketdi andekin kathirun min at-tullab ism bilan boshlangan narsa o'g'achqa jumla o'g'achqa ismliq jumla ne mubtada lam yafhamu hadha ne xabar sa'altu akhawat la'i yadrusna fil madrasa sanawiyya an hadha wa lam ya'rifna man tuluq o'tirida o'qiydigan alla ergani shu allati mana so'g'andi ekan ayolliq ko'plik shundaymi xan qan gan kan tuluq o'tirida o'qiydigan qiz bir tuqqanlarimdan mushu to'g'riliq so'dim an hazadagi an to'g'risida degan ma'nida haza mushu to'g'risida so'rdim va lam ya'rifna
Ulamo bilmedi. Lem ya'rif, lem. Lem ya'rifni ayollik ko'plik kelmedi, nun qanaq ketmedi, tushib ketmedi. Chunki ular nima? Mabni. Arqani holat qanaq ketmaydi, tushib ketmaydi. Sa'ashrahu lakum hada darsa maratan ukhra al'an. Sizlarga hozir bu darsni yana bir qatta tushuntirib qo'yman. Isma'u, anglanglar. Al-jumlatul ismiyya hiya jumla ismi deganimiz u al-jumlatul lati awwaluha ism. Beshi ism bo'lgan jumladir. Awwaluha ism. Awwaluha degani uning beshi shundaymi? Ismun. Beshi ism kelgan jumladir. Masalan, nahu as-sayyara jamila. Mashina chiroyli, Hamid kesal, Amina turishan degan jumlalarga o'xshash. Hammasi nima bilan boshlandi? Ism bilan. فكل جملة من هذه الجمل بو جملانين ичидаги ҳар бир жумла яки бу жумлалардан ҳар бир жумла аввалуҳа унинг беши исмун нимадор исм у бўлсаму мубтада ва жуз уссани иккинчи билики вал хабар у хабар ам мубтада ва хабар марфуътур дигини паш ўқилди афаҳимтум чуналаму наъм фаҳимнаҳу жайид шундай яхши тушандик Ana lamma afham. Men tehi tushunmadim. Qaranglar, lam bilan lamani farqi nima ekan? Ma'nojada tehi. Men tehi tushunmadim. Qulta siz bunday dedingiz. Mubtada va xabar pasho qul dedingiz. Bu yerdagi marfu no ma'nosi nima? Hamda o'qituvchi arab bo'g'ochqa marfu degani nima? Men sizlarga pasho deb tushuntirib berdim-ku, sizlarga tushunishlik. Marfu no ma'nosi nima? Marfu deganimiz oxirisi pash bo'lgan ism marfu ism bo'ladi. Masalan, al-mudarrisu, al-kitabu, al-babu deb pash o'qilgan ismdan bo'ladi marfu. Al-ana fahimtu. Endi tushundim. Al-an degan hozir, endi degan ma'noda. Amma al-jumlatu fi'liyya fa hiya al-jumlatu allati awwaluha fi'lun. Amma jumla fi'liyya deganimiz u beshi fi'l bo'lgan jumla. Masalan, dakhala al-mudarris, qala al-mudir, yaktubu at-talib o'xshash. Fa fi kullin من هذه الجمل بو جملانوزدك هر بردى شكي سوز با كلمتان الكلمة الأولى برين يسوز فعلن يعني فعل فعل دور والكلمة الثانية اسم شكي نسوز بوسا اسم دور هذا الذي يأتي بعد الفعل اسمه الفاعل مشو اسم دين كين كاين اسمنا اسم بوسا اسم فاعل فاعل نیمه قلودو پش قلودو فهمتم چنانلامو نعم فهم نه والحمد لله چندوك الله شکر يا استاذ قلت قبل يومين ان الكلمه ثلاثه اقسام سيز 2 күн илгири сөз 3 күн бөлүнүдү дедиңиз кайсылар у انا نسيتها ما كنت قبطما ما يعرف هذا буни ким билди انا من أقسام الكلمة الاسم والفعل والحرف اسم نون تورلر سوز نون تورلر اسم فعل حرف تور هاتي مثالا لكل واحد منها يا عمرو أمر أولادن هر بيرگه مثال келтур яки هر бири үчүн бир мисал келтур الاسم اسم дегенimiz كتاب قلم طالب رجل مدرس اوخشاش والفعل نه فعل дегенimiz خرج سجد يجلس يغسل vaqtu vaqra deganlarga o'xshaydi. Mana bu fil keltiribdi. Xaraja bilan sajada o'tgan zaman fil. Yajlisu yaglisu hozir zaman fil shundaymi? Vaqtu vaqra qanday fil? Buyruq fil. Uch xil uch xil keltiradi-ku, ha? Wal harfu nahu harf deganimiz fi ila min na'am la lan lam sa'akurudiki o'xshash sin. Sa'akurudiki o'xshash sin deganlarning hammasi nima? Harf. Ahsanta ya Amr. Yaxshidan amr. Istariho qalilan, azroq dam olinglar. Nabda'u darsal jadida fil hisatil qadima. Biz yangi darsni kelaki soatda boshlaymiz. Araja al mudir min Makka ya ustoz. Ustoz, mudir Makkadan qaytib keldimi? Lamma. Yaqtihi. Mushaqirga vaqtda, qarini tepilgan vaqtda yanda jumlaning siyaqa qarab bilgili bo'lsa, lammadan keyingi filni qanday qo'ysakmi bo'ldi-kan, tashlasakmi bo'ldi-kan. Masalan, akalta ta'am, tamoq yedingizmi? Lamma. Akatabta al-wajiba tapshuqni yozib oldingizmi? Lamma. Yaqtihi. Yaqtihi deganga uyg'ur tilimi yaqtihi yozib bo'lmadim degani o'rniga yaqtihi deb ham bo'ldi qilamiz qo. Arab tilidami lammadan keyin nima tushib kelsa bo'ladi? Fil tushib kelsa bo'ladi. Sayarji'u ba'da yawmin inshaalloh. Alloh xolisi 2 kundan keyin qaytadi. Ba'da 5 daqiqa, 5 minutdan keyin anabda'u darsal jadid
Yeni dərsini başlandıq. Məhlən ya ustaz. Toxtan ustaz. Biz dostluğa yazğan nərsini yazıb bulamadıq. Qaranla, ləmma nəktub yazıb bulamadıq. Ma nərsini kətəbdə siz yazdınız. Ələsə bir dostluğa. Siz dostluğa yazğan nərslərini qanaq bulamadıq, yazıb bulamadıq. Dialoğunun yani tekstin məzmunları düşünüşüb olğan bolsa, məşqlərini axırıca bir-bir bitə gedəyik. Tamarin. Künükmələr. At-tamrin al-awwal. Birinci künükmə tövəndəki suallara cavab verin. Bu tekst qəssasına çıxıb biz tekstni özləşdirib olğandan keyin an kelimizə bununğa. İkincisi təəmməl məyəli. Tövəndəkiləri oyunub baxın. Demək ki, oğunu fil mudarının aldığa ləm kəp qalsa, fil mudarını sakin qılıb, ötkən zamanını inkar qılıdı. Bu, nümigitən, ləm yəzhəb desə, ma zəhəbəgə nümudtən. Məsələn, birincisini oxuşan isək, ləm əzəb ilə su qılıyam, bugün bazağa barmadım. Ötkən zamanını bu, inkar qılıdı. Üçüncü məşib. Təyəndəki suallığa ləm nişildib, bulutsuz cavab verin. Əcib, ənil əsələtlətiyə, vinnəfi müstəmin ləm. Məsələn, ədərəs ləğat ləğabiyyə fi belədik, yurtunuzda ərəb dilini ügən gəmətdiniz, bunun nələb cavabımız, ləm ədurus ləğat ləğabiyyə fi belədi, yurtumda ərəb dilini qanaqımı qantım, ügən migəntim. Muşu bu üçün qağılıq cavab etsək buludur. Əndi, bayətində doqqu, ləmmanın pərqi nəmə ləm bələn desə, həmicəti pərqi yox. Pirmudarın aldıq kürudu, axırını səkini qılı düşündü amma bir pərqi məni cəhətdə ləmma texiyyə digən məni ifadlıydı. Yəni, şərikət bundaki yüzbürüşü mümkün. Dəvətləqə, ləmmə əktub, ləm əktub bəğduq dəndəyidir. Təxçək yazıb bulamdım deyək, bəğduq dəndəyidir. Onun mənisi, hazırlıqçı yazıb bulamdım deyək, enkəb deyək, çöndürüşdə. Bir soru cavabı baxalı, əfəhim tət dərsi ya Zeynəb? Zeynəb, dərsini çöndünüz mü? Əfəhim tət dərsi ya Zeynəb? Zeynəb, dərsini çöndünüz mü? Ləmmə əfhəm bə, ləmmə əfhəm deyək gəlsə, nəm buldu, təxçək çönmədim. Şu əsasda qağaların cavabı əsək buludu, ha? Ondan keyin boyatın tekisti çıkıp kaldı o bir gap. Lemmadın kin kegen pilini kanak ısak buludu, taşlı vesek buludu. Ahvalı karab durdu. Beşinci meşik. Teammel siyaga el mudari el meczum. Pil mudari'nin ki sakin okulgan şekillerini oyulup bakın. Anlat sakin okulgan şekillerini biz boyatın darasını aldı dap olduk. Adet birlik şekillerinin ahırına inek sakin kılışında ama İkilik və köplüklərin şəkillərinin axırıdakı nun qanaq qıdıdı, çüşüb qıdıdı. Ayallıq köplüklərin axırıdakı nun qanaq qıldı, çüşüb qətməkdi. Bu şübün çəksək bu oldu. Məsələn, bizə bunu çəkdir üçün üç qıl şəkildə pil bürüb. Məsələn, birincisi də huva yəzhəbu pəşə qıldıqanlar isə aldıq ləm kəgənləkin huva ləm yəzhəb dəb nəmə qıldı, sakın oqıldı şunda ama bəgi qırayla hum yəzhəbu dəb nun ba ləm kəgənləkin yəzhəbu dəb nəmə çüşüb qətti, nun çüşüb qətti. Cimqı qırayla hunna yəzhəb dədikin nun ləm kəsim o, ləm yəzhəb nədəb, nun qanaq getmədi, çüşüb getmədi. Muş nokta kalımızda aydan boz buludu. Altıncı məşqdə tüəndəki fiillərə ləmni kirgizun deyidu, üzümüz kirgiz baxılə. Dikkat qılgan nokta, pəşi qılgan tərəfləri sakin oquldu, nun banın nun çüşüb gedudu, pəqət ayallıq köptüklünün nunlurdun, başqa nunların əmiz qanaq gedudu, ləm kirgən deyin ki, çüşüb gedudu. Məsələn, ləm əzhəb, ləm yəzhəb, ləm yəzhəb nə deyəndək? Şu bunca qaqalıqı kirgizsək buludu. Yedinci məşib, tüəndəki cümlələrini boş urunluğa münasib pil quş arqılıq tuluqlan. Məsələn, birinci sistemdə qarab baxayın, aval tərcümə qıb, mülayiz qılınızə, ələm deyən gəb, qımbıdınız mı? Mənim bir pil badəm nişəndə ama, qırındışım, dövlətinizdə ərəb dilini qımbıdınız mı? Nəmi qımbıdınız mı demək ki, üqəndiniz mı demək ki, ama anda oğanda üqünüş digən nəm deydi, dərəsə, yadrusu. Əmdə ləmnin qışıqa yadrus kəsini buldu, ləm yadrus buludu. Əmdə siz oğandın ki, neçinci şəxs, ikinci şəxs. Yadrusun ikinci şəxs qaysa, tədrus. Ondası ələm tədrus, Allahatul Arabiyyə ya əxi. Mucu boyunca təhlil qılıb, ahirətini toşkuz əsənglə buludu. Səkizincisi, mübtədənin astığa bir sızıq, xəbərinin astığa iki sızıq sizin, onun ahirini qayıd isələn. Mübtədə xəbərinin ahirəsi nəmi qılmaq çıddı, pəşi qıludu. Mucu noqun üçün olsa qıldı, əlmə o qaliyyəl, su, az. Mübtədə az qaysi su, xəbər qaysi, ma. Hər işkilisi pəşi qıludu. Əlmə u qaliyyəlun. Nəmiş ki, əlmə u dəb taq pəş, av qaliyyəlun qoş pəşi qıludu, çünki əlmə adı nəmba əliflan boğa çıxar. Mucu bunun üçün qağılın işləsək qıludu. Ən tüəndəki cümpiyyəllik cümlələrin, isimlik cümlələrin ayırın.
xaracal mudarris, el mudarrisu xaraca, dahik el velad, el zahra cemile deyenlerden kandak ayırıyımız, beşli isim kekallerinin hemen isimlik cümle oluşunda ama xaracal mudarrisu beşli pil kiptuğu, bu pillik cümle. El mudarrisu xaracal beşli isim kepti bu ne mu? İsimlik cümle. Şu bunun için ayrısak olurdu. Onuncisi, ayyenin isme vel fi'la vel harfe pima yeli. Tüendikilerdeki isim, pil, heriflerini muayyelleştirin. Kaysi isim, kaysi harif, kaysi pil ayrın deydi. Şimdi biz bunu ayrıştığına ilgili çokun bunun mənisi bir mülayıza kılaydı. İsim digen ne bu dizi? Mənisi ba. Müslümanın biri yıkın emez. Pil digen çoğu, mənisi ba. Müslümanın biri ne bu? Yıkın. Harif digen çoğu, mənisi yok. Uzun müstakilimiz yok, mənisi yok. Lab kası harif buludu. Birinci cümlemi tahlil baksak, haracal müderrisu ve tullabı minel fasli genini biz umumuzluk tercüme kılmayı hemenin patili ödeyini haraca kop koyduk. El müderris, el tullab, minel fasli şimdi ama min el fasli. Haracanı ayrı kesek çıktı. Ha, ötken zamanken. Çıktı diyen ben çıktı şimdi ama anda o kalsın diyken pil. Oktukçı. Zamanı tevamezken ama bir manan ihbarlıydı. Diyken isimken. Min, din. Ben çıkmadı şimdi ama bu neyken, herifken, muşbu incide tehlil kılıp ayrılsak buludu. On birincisi, biz birinç ders ilgili uygulayken ellez ile elleti isim mevsul. Yani nisbi almış vattı o. Bu yüzden elletinin köprüki ne miydi? Ellatiydi. Hem de ellai kesimi ellati ile okşar. Mesela et-talibatu latin oğluğa ellai yap koysak bu diyordu. Yani sınıftan hazır çıkıp ettiğin kız okuçuluğa neden? Filipin'de. Biz onu ellez ile elletin çöngeçke artısı da bulduğumuz hakkı buldu. Fakat Allah'ın ki ellecinin köptük hikayelerini bulu asaklan buldu. 12. tüendikilerini mülahizde kılın. Mülahizde kılın da gene aldı da isim kepkası, keyni pil kepkası bunu buluyordu, isimlik cümle buluyordu. Mesela Kali Hamid Kale dese, Hamid Muftuda Kale nimi o? Hever. Hem de Hever üzü pilgu Kale'nin tıkı tıkı zimir Kale'nin nisi payıyla buludu. Muşu bu ince kakaları tehlil kılsak buludu.